Bəli, bu səs Bülbülün səsidir. Qarabağ xanəndələri rubrikamızda xalq artisti Bülbüldən söhbət açacağıq. Üzeyir Hacıbəyli Bülbül yaradıcılığını belə qiymətləndirib. Avropa Vokal Məktəbini mənimsəyən və həm də şərq üslubunda oxumağı bacaran Bülbül opera səhnəsi üçün qiymətli tapıntıdır. Bülbül 1897-ci il iyunun 27-sində Şuşa şəhərində Azərbaycanın bir çox görkəmli şair və musiqiçilərinin vətənində özünə məxsus şərq nəfəsi və orijinal ifa tərzi olan adlı sanlı xanəndə muğam ustadlarının yurdunda doğulub. Xatırlamaq istərdim ki, əsl adı Murtuza Məşədi Rıza oğlu Məmmədovdur. Elə onun gözəl ifası, onun gözəl nəfəsi. Bülbül adının ona verilməsinə gəlib çıxardır. Elə burada təbii konservator olan Şuşada gənc xanəndənin formalaşması başlayıb. Qeyri-adi qabiliyyəti, təbii, nadir və güclü səsə malik olması, nəfəsini dərmədən uzun müddət oxuması onun fitri istedadından xəbər verir. Bülbül özünün yaradıcılığı boyu Azərbaycan bəstəkarlarının bir çox mahnı və romanslarının ifaçısı və müəlliflərindən biri olub. O, Üzeyir Hacıbəylinin Sənsiz və Sevgili Canan, Asəf Zeynalının Ölkəm, Niyazinin Arzu, Fikrət Əmirovun Ulduz romanslarını, Xumar Oldum, Kəklik, İnnabı, Mehribanın və bir çox başqa xalq mahnılarının təkrar olunmaz sənətkarlıqla ifa edib. Azərbaycan bəstəkarları bu gözəl sənətkara olduqca minnətdardırlar. Bülbül bizim yaradıcılığımızın ehtiraslı təbliğatçısıydı. O, musiqimizin carçısı, onun müvəffəqiyyətləri və nüfuzu uğrunda mübariz idi. O, nəinki müdrik məsləhətçi, müəllim, həm də ən müxtəlif janrlarda və miqyaslarda yaradılan bir çox əsərlərin adi kütləvi mahnılardan tutmuş böyük, hazırda hamıya məlum olan simfonik əsərlərin və operaların təşəbbüskarı idi. Bu fikirlərin müəllifi isə xalq artisti Qara Qarayevdir. Göllərində ördəklər.